Beyləqan rayonunda yeni Olimpiya İdman Kompleksinin təməl qoyma mərasimi baş tutub. Beyləqan Olimpiya İdman Kompleksinin hazırlanmış baş planına əsasən ərizədə 1250 nəfərlik tamaşaçı tribunası olan futbol stadionu, süni örtüklü qaçış zolağı, mini futbol meydançası inşa ediləcək. Qeyd edək ki, Beyləqan Olimpiya İdman Kompleksinin tikintisi Prezident İlham Əliyevin 27 fevral 2014-cü il tarixli 118 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramında nəzərdə tutulub.